son iki gündə həqiqətən də dəm qazından zəhərlənənlərin sayı artıb. Məsələn, Binəqədidə baş verən hadisəyə diqqət çəkmək istəyirəm ki, əsasən qohumluq əlaqələrinin olduğu deyilən 8 nəfərin dəm qazından zəhərlənməsi halı qeydə alınıb. Gülüstan qəsəbəsində baş verib. 1961-ci il təvəllüdlü Müslümov Sabala, 1969-cu il təvəllüdlü Müslümova Zülfiyə, 1999-cu il təvəllüdlü Məmmədova Ülviyə, 1993-cü il təvəllüdlü Müslümzadə Ayşən, eyni zamanda 2014-cü il təvəllüdlü Hüseynzadə Nigar, 2016-cı il təvəllüdlü Hüseynzadə Zəhra, 2006-cı il təvəllüdlü Hüseynzadə Bəşir və bir yaşlı Məmmədli Nihat dəm qazından zəhərləniblər. Bir qədər sonra onların vəziyyətləri ilə bağlı məlumat alacaq, amma Sabunçu rayonunda da kütləvi zəhərlənmələr baş verib. Bir ailənin 4 üzvüdür. Eyni zamanda Sabunçu rayonunda müxtəlif ərazilərdə yaşayan 2009-cu il təvəllüdlü Hüseynzadə Aylin, Ramanın Sütçülüyü Safoz adlanan ərazisində 1982-ci il təvəllüdlü Nəcəbova Günlar və Maşdağa qəsəbəsində 2000-ci il təvəllüdlü Allahverdiyeva Ayda və Bakıxanov qəsəbəsində 1999-cu il təvəllüdlü İsmailova Aygül dəm qazından zəhərləniblər. Deyim ki, onlara tibbi yardım göstərilib, amma vəziyyətləri ilə bağlı istəyirik xəbər alaq. Bilirsiniz ki, əsasən kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə gətirilirlər və şöbənin baş toksikoloqu Azər Maksudov bizə onların vəziyyəti ilə bağlı məlumat verəcək. Xoş gördük sizi. Əleykümünsalam. Əsasən bu verilən məlumatla bağlı bu dünən səhər olunan hadisədir. Bu kütləvi şəkildə özünü bir yaxın qohum kimi, ailə kimi təqdim ediblər. Onlar 8 nəfər olub. Onların təcili tibbi yardım vasitəsilə, nəzarəti ilə gətirilmişdilər. Bizə çatdıranda vəziyyəti belə ki, yüngül kimi qiymətləndirilirdi. Ona baxmayaraq, həkim peşəkarlar tərəfindən onlar müayinədən keçirildilər. Belə ki, lazım olan bu müayinə toksiki kimyəvi analiz olundu, karboksik hemoqlobin qanda təyin olundu. Və ona əsasən də yüngül dərəcədə, dediyim kimi, dəm qazı ilə zəhərlənmə qiymətləndirdi və məsləhət verilib, onlar belə ki, müayinələrdən sonra evə buraxdılar. Onlarla bağlı qalan, belə ki, bu dünən bugün 16, bu 8 nəfəri daxil olmaqla 16 nəfər müraciət edib, onların da vəziyyəti belə yüngül kimi qiymətləndirilib. Onlar da təcili tibbi yardım vasitəsilə çatdırılıb, müayinələrdən keçirilib, məsləhət verilib və o məsləhətlərdən sonra da onlar evə buraxılıb. Ümumiyyətcə, yanvar ayında götürsək, bizim toksikoloji mərkəzə 29 nəfər xəstə orta və ağır dərəcədə qəbul olunmuşdu. O cümlədən regionlar da bura daxil olur. Bunlar hamısı kəskin inqalisyon şəkildə dəm qazı ilə zəhərlənmə orta və ağır dərəcədə. Bunların hamısına müayinə keçirilmişdi, məsləhət olunmuşdu, konsilium şəkilində toksiki kimyəvi analiz götürülmüşdü, karboksik hemoqlobin təyin olunmuşdu və ona əsasən də müalicəvi tədbirlər olunmuşdu, həyata keçirilmişdi, ölüm hadisəsi olmamışdı və onlar hamısı sağ-salamət evə məsləhət verdikdən sonra evə yazılmışdı. Və o cümlədən də bəzi xəstələrə kardioloq, bəzi xəstələrə nevropatologun məsləhətləri də verilmişdi. Bu havalar ki, indi çox sərt, soyuqdur. İndi müraciətlərin sayı belə deyək ki, hələ çoxdur. Amma havaların kəskin soyuması ilə bağlı biz hələ də gözləyirik ki, müraciətlərin sayı artacaq. Və ondan irəli gələn məsləhət odur ki, əhaliyə. Ki, onlar diqqətçil olsunlar, harada ki, qaz cihazları işləyir, o cümlədən hamam otaqlarında, onlara diqqət yetirsinlər və o nəfəsliklər açıq olsun, sobalar təbii ki, bu məsələ ilə bağlı funksional istifadə olunsun və az yaşlı uşaqlar və yaşlı insanlar bu hamam otağında varsa, onlara mütləq diqqət olunsun ki, ona görə onların müqaviməti çox həssas olur və qısa bir müddətdə hadisə olduqdan sonra bunların vəziyyəti belə ki, çox ağırlaşa bilər, xuş gedə bilər və ondan sonra da onların həyatı təhlükə üzrə qalmasın. O məqsədlə onlar mütləq nəzarətdə qalmalıdırlar.
Çox təşəkkür edirik ətraflı məlumat üçün. Fidan və Rəhman bir məsələyə də aydınlıq gətirir. Əslində havaların isti keçməsinə diqqət çəkdi. Son günlərdə belə deyək, dəm qazından zəhərlənmələr artsa da əvvəlki illərə nisbətdə bir o qədər də artım müşahidə olunmur. Məsələn bu hava şəraitinin isti keçməsi ilə əlaqədardır ki, bir daha insanlara ehtiyatlı olmağa çağırırıq ki, məsələn havalar soyulduqda dəm qazına belə deyək ehtiyat tədbirlərinə riayət etsinlər.